إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد Aziz müsəlmanlar, hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Rasulullah sallallahu aleyhi və səlləmin yolunu tutub yetməyi nəsib edirəm. Bugün biz sizə fərdi adamı təkbir etmək barədə danışacaq. Yəni, açıq aydın küfr edən adama hüccət qaldırmamış, onu kafir saymaq olarmı? Bu suala məşhur İslam alimi İbn Teymiyyə rahiməhullah gözəl cavab vermişdir. O demişdir, Əhl-i sünnə alimlərinin və hədis imamlarının əksəriyyəti demişlər, kim Quran məxluqdur, yaxud ahirətdə möminlər Allahı görməyəcəklər və ya buna bənzər küfür söz desə, kafir sayılır. Sonra o, Əbu Nəsr Əs-Sicinin belə dediyini nəql etmişdir. Bunu deyən alimlərin əksəriyyəti belə küfür söz danışanların kafir olaraq İslamdan xaric olduğunu, digərləri isə onların küfür etdiyini lakin İslamdan xaric olmadıqlarını söyləmişlər. İbn Teymiyyə rahiməhullah davam edib deyir, ümumi dəlillərə əsaslanaraq küfür söz danışan adama kafir deyilərsə, bunu eşidən adam bu sözün küfür danışan hər kəsə aid olduğunu etiqad edər. Onlar bir şeyi nəzərə almırlar ki, müəyyən şəxsi kafir saymaq üçün qoyulmuş şərtlərin hamısı onda öz əksini tapmalı, üstəlik buna əngəl olan maniyələrin hamısı aradan qaldırılmalıdır. Həm də mütləq şəkildə təkfir etmək, müəyyən şəkildə təkfir etmək demək deyil. Necə ki, İmam Əhməd rahiməhullah Qurana məxluq deyən kimsənin mütləq şəkildə kafir və ümmətdən xaric olduğunu hesab etmiş, lakin Qurana məxluq deyən və başqalarını da buna məcbur edən xəlifə üçün Allahdan bağışlanma diləmişdir. Məlumdur ki, kafirə Allahdan bağışlanma diləmək olmaz. Və əgər İmam Əhməd onu İslamdan xaric olmuş kafir hesab etsəydi, onun üçün bağışlanma diləməzdi. İslam şəriətində elə bir dəlil yoxdur ki, Allahın bu ümmətdən xəta etmiş bir kimsəyə əbədi olaraq əzab verəcəyinə dəlalət etsin. Buna Əbu Hüreyrə radiyallahu anhın rəvayət etdiyi hədisi dəlil göstərmək olar. Həmin hədisdə Rasulullah sallallahu aleyhi və sələm demişdir, bir kişi ömrü boyu əsla xeyirli bir iş görməmiş və ölüm ayağındaykən övladlarına belə buyurmuşdur. Mən vəfat etdikdən sonra cəsədimi yandırım, sonra da külümü, yarısını quruda, yarısını da dənizdə ətrafa səpələyim. Çünki əgər Allah məni diriltsə, mənə aləmlərdən heç kəsə vermədiyi əzabı verəcək. Kişi vəfat etdikdən sonra övladları onun buyurduğunu yerinə yetirdilər. Sonra Allah quruya və dənizə onun külünü bir yerə toplamağa əmr etdi. Nəhayət, Allahın hüzurunda durduğu zaman Allah ondan niyə belə etdin deyə soruşdu. O da səndən qorxduğum üçün, ey Rəbbim, deyə cavab verdi. Allah da onu bağışladı. Peyğəmbər sallallahu aleyhi ve sellem həmçinin demişdir. Qəlbində xardal dənəsi ağırlığında imanı olan kimsə cəhənnəmə girməyəcək. O həmçinin demişdir. Lə iləh illallah deyən və qəlbində arpa dənəsi ağırlığında iman olan kimsələr cəhənnəmdən çıxacaqlar. Bundan sonra Lə iləh illallah deyən və qəlbində buğda dənəsi ağırlığında iman olan kimsələr
cəhənnəmdən çıxacaqlar. Sonra da la ilahe illallah deyən və qəlbində zərrə qədər iman olan kimsələr cəhənnəmdən çıxacaqlar. Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olmuş bu hədislər və bu mənada rəvayət edilmiş hədislərin hamısı ona dəlalət edir ki, qəlbində zərrə qədər imanı olan adam əbədi olaraq cəhənnəmdə qalmayacaq. İbn Teymiyyə rahiməhullahın sözü burada tamamlanır. Baxa bilərsiniz. Məcmul Fətava 12-ci cild 487-ci səhifədən 493-cü səhifəyə qədər. Alimin bu sözünə diqqət edin. Deyir ki, bunu deyən alimlərin əhsəriyyəti, belə küfürsüz danışanların kafir olaraq İslamdan xaric olduğunu, digərləri isə onların küfür etdiyini, lakin İslamdan xaric olmadıqlarını söyləmişdir. İbn Teymiyyə rahiməhullahın nəql etdiyi bu sözdən aydın olur ki, müəyyən şəxsin kafir olub-olmamasını avamlar yox, alimlər təyin edirlər. Alimlər isə müəyyən şəxsi kafir saymaq üçün qoyulmuş şərtləri, üstəlik buna əngəl olan maniələri araşdırdıqdan sonra qərar verirlər. Bugünkü gün isə hər yerindən qalxan təkfir edir. Hətta bəziləri gününün çox hissəsini buna sərf edirlər. Qoy bunu edən adam insafla özünə sual versin. Mənim nə qədər elmim var ki, adamın əbədi cəhənnəmli olduğuna qərar verim. Bu mövzuya dair mən nə qədər kitab oxumuşam? Ən azı bu xüsusda qoyulmuş şərtlərin və maniyələrin hamısını bilirəmmi? Ayrıca bir şəxsi kafir saymaq üçün alimlərə müraciət etmişəmmi? Özümü sələf hesab edirəm. İslam ümmətinin sələfləri sayılan səhabələr belə hərəkət ediblərmi? Yəni, elə bir sahabə olubmu ki, Rasulullah sallallahu aleyhi və sələmdən soruşmadan bir kimsənin kafir olduğunu desin. Əksinə, neçə-neçə hədislərdə xəbər verilir ki, Rasulullah sallallahu aleyhi və sələm bu əməli, yəni sahabəsinin elimsiz olaraq başqa birisi haqqında yanlış qərar verməsini qətiyyətlə pisləmişdir. Məsələn, Rasulullah sallallahu aleyhi və sələm döyüş əsnasında lə iləh illallah deyən kafiri qətlə yetirmiş sahabəsinə belə demişdir. Adam, lə iləh illallah deyəndən sonra sən onu öldürdün? Məyər sən onun qəlbini açıb baxmışdın ki, onun bu sözü qəlbən deyib demədiyini biləsən? Qiyamət günü lə iləh illallah kəlməsi şahid olaraq gəldiyi zaman sən nə edəcəksən? Başqa bir misal da çəkəyik. Sahabələrdən biri tez-tez şərab içər və gətirib onu şallaqlayardılar. Nəhayət, bir gün cəmaat arasından bir nəfər Allahım, ona lənət et. Onu nə tez-tez bura gətirirlər, dedi. Diqqət edin, sahabə iştihad edib belə deyir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm ümumi olaraq şərab içənləri lənətləmişdir. Lakin, xüsusi olaraq adamı lənətləmək olmaz. Odur ki, Peyğəmbər s.ə.v bu sözü eşidəndə səhabəsinə belə buyurur. Onu lənətləmə. Vallahi, mən yəqin bilirəm ki, o, Allahı və onun rəsulunu sevir. Qardaşlar, vallahi, əgər siz səhabələrin və onların davamçılarının həyatına baxsanız, onların bu mövzuda olduqca ehtiyatlı olduqlarını görərsiniz. Sizə sadə bir misal çəkəcəm. Yadınıza salın. 20 il bundan öncə müsəlmanlar istər bu məmləkətdə, istər başqa müsəlman ölkələrində mehriban idilər. Bir-birlərinin eyiblərini araşdırmırdılar. Əksinə, bir-birlərini müdafiə edirdilər. Qur'anı və səhih hədisləri öyrənməklə məşğul idilər. Allahın və Peyğəmbərinin sallallahu aleyhi və sələmin buyruqlarına əməl etməyə çalışırdılar. Vaxtlı-vaxtında zikirləri edirdilər. Namazlarını qılırdılar. Allahdan mömin qardaş və bacıları üçün çoxlu xeyir diləyirdilər.
Allah xatirinə bir-birini sevər, bir-biri ilə əlaqə saxlayar, bir-birinə nəsihət edər, bir-birini ziyarət edər və bir-birinə yaxşılıqlar edərdilər. Elə ki, qeylə və qay, yəni deyillər bəlası meydana gəldi, möminlər toplum-toplum yığışıb deyilləri müzakirə etməyə başladılar. Beləliklə də öz qızıl vaxtlarını belə bihudə işlərə sərf etdilər. Quran oxumaq və hədis öyrənmək, ha belə dualar və zikirlər etmək yada düşmədi. Əvvəlki tək bir-birini sevmək, bir-biri ilə əlaqə saxlamaq, bir-birinə nəsihət etmək, bir-birini ziyarət etmək və bir-birinə yaxşılıq etmək nəsib olmadı. Daha dəqiq desək, Allah onları buna müvəffəq etmədi. Ömür isə insana bir dəfə verilir. O günlər bir daha geri qayıtmayacaq. Odur ki, beş şey gələnə dək, beş şeydən istifadə edin. Qozalana dək cavanlığınızdan, kasıblayana dək var dövlətinizdən, xəstələnənə dək sağlamlığınızdan, məşğul olana dək boş vaxtlarınızdan və nəhayət ölənə dək həyatınızdan. Uca Allah qudsi hədisdə belə buyurur. Mənim xatirimə bir-birini sevənlərə, mənim xatirimə bir-biri ilə əlaqə saxlayanlara, mənim xatirimə bir-birinə nəsihət edənlərə, mənim xatirimə bir-birini ziyarət edənlərə və mənim xatirimə bir-birinə yaxşılıq edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birini sevənlər qiyamət günü nurdan olan minbərlər üzərində duracaqlar. Peyğəmbərlər və şəhidlər onlara belə bir məqamda olduqlarına görə qibtə edəcəklər. Nəhayət, həmin gün Allah buyuracaq, hanı mənim xatirimə bir-birini sevənlər? Bugün öz kölgəmdən başqa heç bir kölgənin olmadığı bir gündə mən onları kölgə altında kölgələndirəcəyəm. Allah bizləri o möminlərdən etsin. Qardaşlar, üzürlü hesab edən mövzudan bir qədər kənara çıxdıq. Qayıdaq yenə mövzumuza. Bir daha təkrar edirik. Bir adamın kafir olduğuna hökm vermək olduqca məsuliyyətli bir işdir. Birisini kafir saymaq üçün əvvəla o adamın dediyi sözün və ya etdiyi əməlin küfür və ya şirk olduğuna dair Quran və sünnədə dəlil sübut olmalıdır. Yəni, zənn üzərində hökm verilməməlidir. İkincisi də budur ki, bunu edən adam həddi buluğa çatmış olsun. Həm də ağlı başında olsun. Üstəlik dediyi sözün və ya etdiyi əməlin küfr olduğunu bildiyi halda öz istəyi ilə qəsdən və bir də elədiyini başqa mənaya yozmadığı halda etsin. Yəni, əgər küfür söz danışan, yaxud küfrə əməl edən kimsə uşaqdırsa və ya dəlidirsə, ona kafir hökmünü verib, onun əbədi olaraq cəhənnəmli olduğunu demək olmaz. Çünki bu iki sinif insandan qələm qaldırılmışdır. Yəni, etdikləri əməllərə görə onlara günah yazılmır. Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Üç nəfərdən qələm qaldırılmışdır. Yuxuda olan kimsədən ta yuxudan oyanana dək, məcnundan ağlı başına qayıdana dək və bir də uşaqdan həddi buluğa yetişənə dək. Həmçinin, əgər küfür söz danışan kimsə bilmədən, yaxud xəta edərək, ya da ikrah altında bunu edərsə, yenə ona kafir demək olmaz. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Allah mənim ümmətimə bilməyib etdikləri, unudub etdikləri və bir də məcburiyyət altında etdikləri günahları bağışlamışdır. O ki qaldı, hər hansı bir dəlili yanlış mənaya yozaraq küfrə yol verən adama, bu təbəqə insanlar iki qismə bölünür. Üzürlü sayılanlar və bir də üzürlü sayılmayanlar.
Üzürlü sayılan o kəslərdir ki, onlar Quran ayəsini və ya hədisi yanlış mənaya yozaraq hökm verirlər. Üzürlü sayılmayanlar isə o kəslərdir ki, onlar öz ağlına istinad edir və batil fikirlər, yozumlar, təfsirlər deyirlər. Batinlərin, məntiqçilərin və başqa bu kimlərinin yozumları kimi. Bu xüsusda Uca Allah buyurur, Əfərəyitə mən ittəxəzə iləhəhu həvə və əzəlləhu allahu alə ilmin və xətəmə alə səm'ihi və qalbih və cəalə alə basarihi qişəvə fəmən yəhdiyihi min bəadilləh əfələ təzəkkərun. Nəfsinin istəyini ilahiləşdirən şəxsi gördünmü? Allah əzəli ilmi sayəsində onu azğınlığa saldı. Qulağını və qəlbini möhürlədi, gözünə də pərdə çəkdi. Allahdan başqa kim onu doğru yola yönəldə bilər? Məyər düşünüb anlamırsanız. Bu ayədən aydın olur ki, ağlını və nəfsinin istəyini Allahın buyruqlarından üstün tutan adam kafir sayılır. Uca Allah həmçinin buyurur, Ələ lilləhi dinul xalis وَالَّذِينَ اتَّخَذُوا مِنْ دُونِهِ أَوْلِيَاءَ مَا نَعْبُدُهُمْ إِلَّا لِيُقَرِّبُونَ إِلَى اللَّهِ زُلْفَ اِنَّ اللَّهَ يَحْكُمُ بَيْنَهُمْ فِي مَا هُمْ فِيهِ يَخْتَلِفُونَ اِنَّ اللَّهَ لَا يَهْدِي مَنْ هُوَ كَذَّابٌ كَفْسَارٌ Doğrusu, əsil din ancaq Allah'a məxsustur. Allah'a qoyub başqalarını özlərinə dost tutanlar, biz onlara ancaq bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik deyirlər. Əlbəttə ki, Allah ziddiyyətə düşdükləri şeylər barəsində onların arasında öz hökmünü verəcəkdir. Şübhəsiz ki, Allah yalancı və kafirləri doğru yola yönətməz. Bu ayədən aydın olur ki, Məkkə müşrikləri Rasulullah sallallahu aleyhi ve sellem onlara dini təbliğ etdikdən sonra əllərində heç bir dəlil olmadan özlərinin batil məntiqi ilə ibadətdə Allahla öz aralarında o bütləri, latı, uzanı, mənatı və s. sadəcə vasitə tutduqlarını bildirir. Allah isə bu yanlış yozumu küfr adlandırır və bu yozumla ibadət edənlərin kafir olduğunu xəbər verir. Demək, əsassız olaraq ibadətə yozum vermək olmaz. Adama elə gələ bilər ki, o yaxşı iş görür və savab qazanır. Əslində isə İslam şəriətinə müxalif olduğuna görə günah qazanır və əməlləri puç olur. Bu xüsusda Uca Allah buyurur, Qul həl nünəbbi'kum bil əxsərinə əmələ الذين ضل سعيهم في الحياة الدنيا وهم يحسبون أنهم يحسنون صنعا. De, size əməlləri baxımından ən çox ziyana uğrayanlar barəsində xəbər verim mi? O kəslər haqqında ki, onların dünya həyatındakı səyləri, yaxşı işləri boşa çıxmışdır. Çünki onlar özlüyündə yaxşı işlər gördükləri gümanında idilər. Özünüz düşünün, necə ola bilər ki, adam lə iləh illallah deyib özünü müsəlman hesab etsin, bu tovhid kəlməsinin mənasını başa düşsün, sonra da bunu başqa mənaya yozsun. Bütləri, diş qoyulmuş daşları və s. qüdrətli və qüvvətli Allaha şərik qoşsun. Belə ki, İbadət yalnız Allah təbarəkə və təalənin haqqıdır və heç kəs, heç bir vəchlə bu haqqa şərik ola bilməz. Odur ki, Lə iləhə illallah kəlməsini həqiqi mənada sidq ürəkdən deyən adam ibadətdən sayılan heç bir əməli Allahdan qeyrisinə yönətməməlidir. Beləsi, istədiyini yalnız Allahdan istəyər, yalnız Allahdan kömək diləyər,
Yalnız Allahdan mədəd və yardım diləyər, beləliklə də ibadətini yalnız Allaha yönəldir. Demək, adam dili ilə la ilahe illallah desə, sonra da Allahdan qeyrisinə yalvarsa, Allahdan qeyrisindən kömək diləsə, Allahdan başqasından mədəd diləsə, Allahdan qeyrisi üçün qurban kəssə və s. ibadəti Allahdan qeyrisinə yönətsə, bütün əməllərini puç etmiş olar. Odur ki, La ilahe illallah kəlməsini deyən adam Allaha şərik qoşduğu halda bu kəlməni onlarca, yüzlərcə, minlərcə kərə təkrar etsə belə, bu ona heç bir fayda verməz. Fayda verən yalnız odur ki, bu kəlmənin məğzini təkallahlıq etiqadı ilə səmimi qəlbdən yalnız Allah təbarəka və tealiyyə yönətmiş olsun. Ancaq dildə bu kəlməni deyib, əməldə onu puç etmək isə onu deyən adama heç bir fayda verməyəcək. Odur ki, həqiqi mənada və səmimi qəlbdən Lə iləhə illallah deyən kimsə yalnız Allaha yalvarar, yalnız Allahdan kömək diləyər, yalnız Allahdan mədəd və yardım diləyər, yalnız Allaha ruku və səcdə edər, yalnız Allah üçün qurban kəsər, yalnız Allah üçün nəzir verər. Bu xüsusda Uca Allah belə buyurur. Qul, innə saləti və nusuki və məhiyyəyə və məməti lilləhi rabbil aləmin. Lə şərikələ. وَبِذَٰلِكَ أُمِرْتُ وَأَنَا أَوَّلُ الْمُسْلِمِينَ De, şübhəsiz ki, mənim namazımdır, qurbanımdır, həyatımdır, ölümümdür, aləmlərin Rəbbi Allah üçündür. Onun heç bir şəriki yoxdur. Mənə belə buyurulmuşdur və mən müsəlmanların birincisiyəm. Qardaşlar, bu deyilənlərdən bizə aydın oldu ki, Təkfir məsələsi olduqca məsuliyyətli bir işdir. Odur ki, hamınıza hər zaman Uca Allahın bu ayəsini xatırlamağı tövsiyə edirəm. وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٍ اِنَّ السَّمْعَ وَالْبَصَرَ وَالْفُؤَادَ كُلُّ اُلَيْكَ كَانَ عَنْهُ مَسْئُولَ Haqqında ilmin olmadığı bir şeyin dalınca yetmə. Çünki qulaq, göz və ürək, bunların hamısı sahibinin əməlləri barəsində sorğu-sual olunacaqdır. Əziz müsəlmanlar, bu məsələdə cürət edib hökum verən hər iki tərəfə sualımız var. Birinci sual belədir. Bir adamın nə səbəbdən küfr etdiyini bilmədiyiniz halda, yəni onun dediyi sözün və ya etdiyi əməlin küfr olduğunu bildiyi halda öz istəyi ilə, qəsdən və bir də elədiyini başqa mənaya yozmadığı halda edib etmədiyindən xəbəriniz olmadığı halda başqa cür desək, haqqın ona çatıb çatmadığını bilmədiyiniz halda ona kafir hökmünü verdiyinizə görə dolayısıyla müsəlmanı kafir saydığınıza görə Qiyamət günü Allahın huzurunda nə cavab verəcəksiniz? İkinci sual isə belədir. Bir adamın küfr etdiyini yəqin bildiyiniz halda, yəni onun dediyi sözün və ya etdiyi əməlin küfr olduğunu bilə-bilə, öz istəyi ilə və bir də elədiyini başqa mənaya yozmadan etdiyindən xəbəriniz olduğunuz halda onu üzürlü hesab etdiyinizə görə Dolayısıyla, kafiri müsəlman saydığınıza görə qiyamət günü Allahın huzurunda nə cavab verəcəksiniz? Sonda, qardaşlar, bir məsələni xüsusilə vurğulamaq istəyirik. Bir adama hüccət qaldırmadan onu kafir saymaq məsələsini biz artıq öz tərcümələrimizdə qeyd etmişik. Səhih Müslimin şərhi, səhifə 134 215-ci hədisin Peyğəmbər sallallahu aleyhi və səlləmin adam din qardaşını kafir hesab etsə ikisindən biri bu günahla geri dönər sözünün şərhi. Həmçinin Əl-Ədəbül Mufrad əsərində 2-ci cild 439-cu hədisin şərhi. Ha belə tərcümə etdiyimiz Təkfir Fitnəsi və Hikmətli Dəvət adlı kitablara həmçinin
Sünnə alimlərinin İxvanül Müslimin cəmaatı barədə söylədikləri adlı broşuraya baxa bilərsiniz. Bu tərcümələr uzun illər bundan əvvəl işıq üzü görüb. Bizi sevən və bizim tərcümələri oxuyan, Allahdan qorxan, insaflı, orta mövqeyli mömin qardaş və bacılarımıza mənhəcimiz bəllidir. Bizi tənqid edənlər isə bu kitabları oxumurlar. Oxusaydılar, oradan-buradan eşitdikləri xəbərlər əsasında böhtan atmaqla, qeybət etməklə məşğul olmazdılar. Ən böyük bəla bilirsiniz nədir? Adam mömin qardaşını uzun illər tanıyır. Onu çox istəyir. Hər dəfə onu görəndə üzünə gülür. Hətta gecə-gündüz onun üçün dua etdiyini deyir. Lakin kütləvi informasiya vasitəsində gördüyü bir xəbərə görə bir anda ona qarşı fikri dəyişir. Bəs 70 cür üzr axtarmaq harada qaldı? Necə ola bilər ki, küfür və ya şirk edən adamın kafir və ya müşrik olduğunu demək üçün ona hüccət qaldırmaq lazım gəlsin? Sünnəyə sarılan adamı bidətçi adlandırmaq üçün hüccət qaldırmaq lazım gəlməsin. Mömin qardaşına inanmayıb, fasiqlərin dedikodularına, yazdığı cəfəngiyata inanmaq həqiqətən də böyük bəladır. Lakin bu təbiidir. Çünki bu xüsusda Peyğəmbər s.ə.v-in gözəl bir hədisi vardır. O demişdir, qiyamətə yaxın aldanma illəri olacaq. O vaxt yalancıya inanacaqlar, doğru danışanı isə yalancı hesab edəcəklər. Xainə etibar edəcəklər, etibarlı adamı isə xain sayacaqlar. Həmin vaxt çobanlar danışacaqlar. Sahabələr soruşdular, kimdir bu çobanlar, ya Rasulullah? Peyğəmbər s.ə.v buyurdu, hamının işinə qarışan alçaq fasiqlər. Fasiq barədə isə Uca Allah belə buyurur. Ya eyyuhəlləzina əmənu, incəəkum fəsiqun binəbəin, fətəbəyyən, ən tusibu qovmən bi cəhalətin, fətusbihu alə mə fəaltum nədimin. Ey iman gətirənlər, əgər bir fasiq sizə bir xəbər gətirsə, onu araşdırın. Yoxsa bilmədən bir qövmə pisliyə edər, sonra da bunun peşmançılığını çəkərsiniz. Sonda Allahdan istəyimiz budur ki, yeryüzündə sülhün bərqərar olmasını istəyən sülh sevər insanlara yardım etsin. Onlara əmin-əmanlıq bəxş etsin. Ha belə cahilləri hidayətə qovuşdursun. Zalimlərin isə tezliklə layiqli cəzasını versin. Ey aləmlərin Rəbbi olan Allahım, məmləkətimizə və digər müsəlman ölkələrinə əmin-əmanlıq və arxayınlıq bəxş et. Allahım, ölkəmizdə bizə əmin-əmanlıq bəxş et. Allahım, bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəld. Ha belə bizə batili batil olaraq göstər və bizi ondan uzaq et. Subhanək Allahumma və bihamdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və ətubu iləyik.